Samuğun Qarağacılı kəndində baxımsız qalan bulaqdan söhbət gedir. Kəndin yaşlı sakinləri tərəfindən hətta şəfa mənbəyi kimi dəyərləndirilən bulaq bugün baxımsız vəziyyətdədir. Qaradilək bulağı adlandırılan təbii mənbə barədə materialımız var. Həmin video materialı gətirmək istəyirik ekranlara. Qarşısında dayandığım tarixi məkana Qaradilək deyirlər. Yerli sakinlərin sözlərinə görə 15-16-cı əsrə aid olan bu tarixi məkan məsuliyyətsiz yanaşma nəticəsində baxımsız vəziyyətə düşüb. Samux rayonunun Qaraqaşlı qəsəbəsində yerləşən Qaradilək bulağının yerli imkanlar hesabına qorunması və təmizliyinə nəzarət edilsə də, görünən odur ki, bu səylər kifayət etmir. Orada indi baxımsızlıqdan elə batıb o su, pis vəziyyətdədir. Mən elə bilirəm ki, aidiyyatı təşkilatlar gəlib orada bir bərpa işi görsə, orada bir yaxşı iş görsələr, cəmaat gələr, ziyarət eləyər. Bu bir tarixi abidə kimi Samuğun adınla bağlıdır. Qaradilək deyilən məkanda dəfələrlə olmuşam və uşaqlığımdan görmüşəm, axsaqqallardan eşitmişəm. Dəfələrlə də o bulağın gözlərini eşitmişik, aparmışıq, biraz düzəltmişik, ancaq orada əsas təmir olmuş. Yəqin ki, gələcəkdə orada aidiyyatı qurma daha yaxşı orada bir əsaslı təmir mi deyim, nəsə deyim, bir abidə kimi, bir Samuğun imici kimi, bir Samuğ rayonun bir abidəsi kimi bərpa olunsa, təmir olunsa daha yaxşı olar. Gölməçələrin içərisində qurbağalar, ətrafda atılan məişət tullantıları, turizm potensialı olsa da istifadə olunmayan məkan, adı çəkilən məkanda çəkiliş aparan zaman ərazinin yerləşdiyi qəsəbənin icra nümayəndəsi ilə rastlaşdıq. Könüllü şəkildə qəsəbə sakinləri ilə birlikdə iməzliklər təşkil olunduğunu deyən müsahibim bulağın məhv olmaq üzrə olduğunu bildirdi. Son dövrdə buralarda qış otlaq sahəsinin əlaqədar olaraq heyvanlar burada örüşə gəlirlər. Biz öz daxili imkanlarımız hesabına çalışırıq ki, buralarda heyvan gəlməsin. Yəni, hər ildə bir dəfə, iki dəfə buralarda təmiz işlər aparırıq. Baxmayaraq ki, taparırıq, yəni də buralarda ocaq kimi, tarixi bir yer kimi buranın qeydiyyatı almaq lazımdır ki, gələcək nəsilimiz də görsünlər ki, bu, yəni belə bir ərazidə, belə bir boz dağların ətəyində belə bir ərazi var. Qaradilək bulağı da Bozdağların ətəyində yerləşən içməli su mənbəyidir. Müalicəvi əhəmiyyət daşıyan bulağın yararsız vəziyyətdə olmasının səbəbi isə yalnızca baxımsız olması deyil. Sözügedən ərazi dövlət qeydiyyatına salınmalıdır ki, mühafizəsi təmin olunsun. Qeydiyyatə alınmamışdır. Qeydiyyatə alındığı tərzdə sözsüz ki, mədəniyyət şöbəsi tərəfindən onun mühafizəsi də təmin olunacaq və onun abadlaşdırılması və gələcək inkişafı ilə bağlı tədbirlər görüləcəkdir. Qaradilək bulağının müalicəvi əhəmiyyəti və içməli su ehtiyatı kimi səmirəli istifadəsinin təşkili həm də qlobal əhəmiyyət kəsb edən içməli su məsələsində də əsas rol oynaya bilər. Valeh Anaroğlu, Kamran Laiczadə, Samux.